Əlbəttə, siyasi baxımdan bu ili ziddiyyətlərlə zəngin bir il adlandırmaq olar. Bunu Əli bəy də dedi, amma bir də ilin hər bir insanın yaşatdığı təcrübələr var. Mən insanların rifahını nəzərdə tuturam, dəyərli izləyicilər. Buna görə də indi təklif edirəm Əli bəy, 2023-cü ilin sosial-iqtisadi yekunlarına baxaq. Yola saldığımız il sosial-iqtisadi baxımdan necə bir il oldu Əli bəy sizcə? Qənimət bəy, sosial-iqtisadi vəziyyətin əsas göstəricisi kimi bütün dünyada ümumi daxili məhsulu müqayisə edirlər. İqtisadi inkişafın əsas göstəricisidir bu və bu baxımdan bizim vəziyyətimiz acınacaqlı olub. Demək olar ki, 2023-cü ildə rəsmi statistikanın verdiyi məlumata görə Azərbaycanda ümumi daxili məhsul cəmi 0,8% artıb. İndi bəzi həmvətənlərimiz düşünə bilər ki, xüsusən hökumətin təbliğatı da bu yöndə gedir ki, Avropa ölkələrində də bəzilərində böhran var, bəzilərində 1%, yarım faiz, 1,5% artım var. Bilirsiniz, əziz həmvətənlər, Avropa ölkələrində, ABŞ-da, inkişaf etmiş ölkələrdə o ölkələrin demək olar ki, iqtisadiyyatı doymuş məhlul vəziyyətindədir. Yəni, hara qədər inkişaf eləmək mümkündürsə, demək olar ki, inkişaf olunub. İnfrastruktur problemləri yoxdur. Əmək haqqı, pensiya problemləri yoxdur, istehlakla bağlı problemləri yoxdur. Onlar onsuz da həyat səviyyəsinə görə çox pikə qalxıblar və indi oradan sonra böyük inkişaf mümkün deyil. Amma bizim kimi hələ inkişafın ilk mərhələlərində olan ölkələrdə heç olmasa 5, 6, 7% illik böyümə olmalıdır ki, yarımçıq olan işlər başa çatdırılsın. Yəni müəyyən bir infrastruktur yaradılsın, müəyyən bir istehsal sahələri ixrac artsın və s. Ona görə də təsadüfi deyil ki, baxın, mən artıq inkişaf etmiş ölkələrlə müqayisə etmirəm. Bizim bu 0,8% böyüməmizin nə demək olduğunu biz müqayisə eləyək bizim təbii resurslardan məhrum olan kasıb qonşularımızla. Həmin Ermənistanda 9% ümumi daxili məhsul artıb, Gürcüstanda 7% artıb, Mərkəzi Asiya ölkələrində biraz əvvəl danışırdım. İlham Əliyev hara ki bizi qoşmaq istəyir. Orada belə Özbəkistan və Qazaxıstanda 5%-in üzərində ümumi daxili artım olub. Yəni oranın da heç olmasa biz iqtisadi göstəricilərinə uyğunlaşmırıq. Görünür oraların siyasi standartları İlham Əliyevin xoşuna gəlir. Amma iqtisadi baxımdan biz heç orada uyğunlaşmırıq. Deməli birincisi bax bunu vurğulamaq istəyirəm ki iqtisadi baxımdan bizim demək olar ki inkişaf yoxdur. İkincisi bu 0,8% ümumi daxili məhsulun artımı da həqiqi göstəricini ifadə eləmir. Çünki o nisbi də olsa artım onun sayəsində yaranıb ki, Azərbaycan neft fondunun pullarından təqribən 6 milyard manata yaxın Qarabağda infrastruktur işlərinə pul xərcləyib. Yəni o xərclənən pul ümumi daxili məhsulu artırır. Çox paradoksal bir vəziyyətdir. Güya inkişafın ölçüsüdür bu. Amma həm də sənin rezerv pulunu hökumət aparıb infrastruktura, o cümlədən dost xarici şirkətlərə, özlərinin oliqarxik şirkətlərinə ayırır, onlar o pulu mənimsəyir, bir hissəsini istifadə edir və bu ümumi daxili məhsulu artırır. Yəni onu çıxmış olsaydı, real iqtisadiyyatdan söhbət getsəydi, ümumiyyətlə bir neçə faiz Azərbaycanın real iqtisadiyyatı bu il kiçilib. Bax, bunu da xüsusi olaraq sizin nəzərinizə çatdırmaq istəyirəm. Sosial baxımdan Azərbaycanın vəziyyəti necədir? Bunu ən yaxşı ifadə eləyən odur ki, ölkədə rəsmən əmək qabiliyyətli əhalinin 3 milyondan artığının daimi işi yoxdur. 3 milyondan artığının, baxın, 1,7 milyon nəfərin işi var. Daha 700 min nəfər də VÖN-lə, o fərdi əmək fəaliyyəti ilə məşğul olur. Hələ indi o da bilmək olmaz, o 700 min nəfərin hamısının doğrudan mı işləyir olar? Onlar bir ay işləyir, 3 ay işsiz qalır, bilirsiniz də o adamlar necə işləyirlər. Amma onların hamısını hətta biz işləyən saysa, nə qədər oldu? 3,4 milyon nəfər. Əmək qüvvəsi nə qədərdir? 5,4 milyon nəfər. 3 milyon insanın işi yoxdur. Hətta VÖN-lə də işləyə bilmirlər. Aydın oldu mu? Bu ölkədə əhalinin 60%-ə qədərinin daimi sabit işi yoxdur. El arasında bizdə deyildiyi kimi Allah ümidinə yaşayırlar. Bu gün nəsə tapdı, bu gün yemək var evdə. Sabahları olmadı, aclıqdır. Baxın, ölkə bu vəziyyətdə yaşayır. Başqa bir barometr, bizim inkişafımızın dırnaqarası barometri.
Bu il rəsmən etiraf olundu ki, Azərbaycanda o 1,7 milyon o bəxtəvərlik düşən ki, işləyənlər var. Onu kənardakılar, o işsizlər onları belə pəhpəhlə deyir ki, bunlar işləyirlər. Onların düz yarısının əmək haqqı, o medium əmək haqqı deyirlər ona. Düz yarısının əmək haqqı 480 manatdan aşağıdır. Real olaraq ölkədə bütün işləyən o 1,7 milyon insanın düz yarısının 850 min nəfərinin maaşı 478 manat və yüz aşağıdır. Təsəvvür edirsiniz indi, hələ bu işləyənlərin vəziyyətidir. Ona görə də ölkədə həddindən artıq böyük bir sosial gərginlik var. Demək olar ki, inflyasiya neçə ildir ki, Azərbaycan insanını real yoxsulluğa məhkum edir. Bax, bu il indi rəsmən deyirlər ki, cüya inflyasiya 9,4%. Əvvəla bunun özü çox böyük rəqəmdir. 9,4% bu hökumətin nəzarətində olan Mərkəzi Statistika Komitəsi deyir. Amma biz hamımız bilirik ki, il ərzində düşünün qiymətlərin artımı nə qədər ola bilər. Müstəqil iqtisadçıların hesablamalarına görə bu 15-20%-dən qətiyyən az deyil. Daha artıqdır ki, az deyil. Mən ən belə konservativ yanaşmanı deyirəm. Və bu sübutu da var ortalığında. Baxın, həmin o Mərkəzi Statistika Komitəsi deyir ki, bizim Azərbaycanda İdxal inflyasiyası, yəni aldığımız məhsulların qiymətindəki artım 18%-dir. Yaxşı, bizim indi baxın ətrafınıza, demək olar ki, baxın, istifadə elədiyiniz bütün texnika avadanlıqlar hamısı idxal. Maşınlar idxal, paltar idxal. Bütün nə görürsünüz ətrafınızda ev əşyaları idxal. Hətta ərzağın da əhəmiyyətli bir hissəsi idxal. Yaxşı, bütün bu idxal məhsullarında 18%-dirsə inflyasiya, necə ola bilər? Bütövlükdə 9,4% olsun inflyasiya. Bəs bu qədər inflyasiya necə kompensasiya olunur? Buna uyğun olaraq Azərbaycan vətəndaşlarının əmək haqları, pensiyaları, müavinətləri artırılır mı? Xeyr, o qədər artırılmır. Deməli, indi böyük bir biclik tapıblar Azərbaycanlıların cibinə girməkdən ötürü. Bu şeyləri yaxşı bilirlər. İndi deməli, indeksləşməni aparırlar. Demək, orta aylıq əmək haqqının artımı ilə. Orta aylıq əmək haqqının artımı da bir qayda olaraq inflyasiyadan, real inflyasiyadan aşağı olur. Görürsünüz, deməli, inflyasiya, işsizlik, yoxsulluq, iş yerlərinin olmamağı, iqtisadiyyatda böyümənin olmamağı və təbəqələşmə. O biri tərəfdə də bilirsiniz, sizə necə milyardlar qazanırlar. Deməli, bir dəstə adam ölkədə milyardlarını artırmaqla məşğuldur. Bütün işləyən obyektlərə baxsaz, belə deyə, yaxşı işləyən restorandan tutmuş balacasını deyirəm mən. Otellərə, turizm mərkəzlərinə, banklara, rabitə şirkətlərinə, telefon şirkətlərinə, agroholdinglərə, bütün yaxşı işləyən obyektlərə baxsaz, onların hamısı bir qrup oliqarxın əlindədir. Ya hakim ailənin, ya da ətrafındakı oliqarxların əlindədir. Demək olar ki, ölkədə sahibkarlıq məhv edilir. Və bizim indi bu ritorikada deyirdik ki, sahibkarlıq məhv edilir. Azərbaycan hökuməti məhz bu il onu feylən məhv eləmək üçün addım attı. Baxın, axı biz hamımız bilirik də, böyük sahibkarlıq onsuz da bunların əlindədir. Demək ki, o kiçik mikro sahibkarlar ki var idi, dövriyyəsi 200 min manata qədər olan mikro sahibkarlar, onlar indiyə qədər 5% vergi verirdilər. İndi birdən-birə 4 dəfə qalxdı onların vergisi, 20% vergi verəcəklər. Yəni dünən hər 100 manata 5 manat vergi verən həmin o fərdi əmək fəaliyyəti ilə məşğul olan şəxs, İndi hər 100 manata görə 20 manat vergi ödəyəcək. Təsəvvür edirsiniz, təqribən müstəqil iqtisadçıların hesablamalarına görə bu da bir 500 min həmin o fərdi əmək fəaliyyəti ilə özünü bir təhər dolandıran insanlara divan tutulması deməkdir. Bu qanunun təsiri altına haradasa 500 min nəfər düşəcək. Yəni, cəmiyyət nə gözləyirdi? Cəmiyyət gözləyirdi ki, indi Qarabağda ciddi hərbi uğur qazandı. Neft fondunda çox böyük pullar var. Neftin qiyməti yüksək, qazın qiyməti yüksək. Bu pullardan bizə də bir şey düşər də nəhayət. Nəhayət o keçmiş MT-nin, indiki DTX-nın yaydığı tezis heç olmasa düzələr də ki, bunlar yeyib doyublar. Amma məlum oldu ki, yeyirlər amma doymurlar. Doymaq söhbəti yoxdur. Artıq bunu hamı gördü mü? Doymurlar ki. Hələ bu il bunlar taksiyə əl qoydular, trend yola əl qoydular, ən xırda biznesə əl qoyublar artıq. Demək olar ki, bütün sahələrdə müstəqil sahibkarlıq məhv edilir. Müstəqil sahibkarların nə isə varsa bu ölkədə, onların mütləq əksəriyyəti olan varidatını satıb buradan çıxarmaq haqqında düşünür. Deməli, bu ölkənin gələcəyinə heç kim inanmır.
Ona görə də kimin əlində biraz pul varsa, burada hansı obyektlərini satırlar. Heç olmasa Avropaya imkanları yoxdursa Gürcüstana, Türkiyəyə gedib orada daşınmaz əmlak alırlar. Bu ölkənin iqtisadiyyatına pul qoyulmur. Və bu ölkədə heç bir iqtisadi artım yoxdur. Mən sonda ölkədəki sosial iqtisadi vəziyyəti hökumət mənbələrinin ortaya qoyduğu 3 faktla sizə təqdim eləmək istəyirəm. Birinci fakt. Rəsmən hökumətə bağlı şirkətlər elan elədilər ki, deməli İlham Əliyevin komandasına daxil olan şəxslər, hakim, belə deyək, təbəqə, demək bu ilin yeni il şənliyi üçün gedəcəklər Şuşaya, Şuşa Qaracamaat üçün bağlanacaq, orada 3.000-3.500 manata yeni il keçirəcəklər. Bunu bildiniz, eləmi? İndi baxaq başqa bir mənbəyə. İkinci mənbə yenə də bu hökumətin özünün uzun müddətli deputatlarından biri. Yeni Azərbaycan Partiyasının simalarından biri Siyavuş Novruzov. O da bu yaxınlarda şikayətləndi ki, deputat kimi aldığı təqribən 5.000 manatın ətrafındakı pul onu ayı başa çatdırmağa imkan vermiş və o kreditə girməli olur. İndi baxın, deməli bu hakim təbəqə yeni il şənliyini gecəsini, deməli iki gecəsini 3.500-3.000 manatdan keçirdir. Bunların bir aylıq gəlir, demək, xərcləri 5.000 manata dözmür, hamısı yuxarıdır. Hələ bu yəqin ki, o komandanın içində ən təvəzzükar həyat sürənlərdən biridir Siyavuş Novruzov. Bu 5.000-dən şikayətlənir. O birilər üçün bu 5.000 ümumiyyətlə 1-2 günlükdür yəqin ki. İndi o bir rəqəmə baxaq. Bakı TV hökumətin media resurslarından biri sorğu keçirdi. Bu ilki yeni il şənliyini keçirəcəksinizmi? Bayramları keçirəcəksinizmi? 23.000 adam iştirak edir. Baxın. Deməli, platforma müxalifət platforması deyil. Hökumətə yaxın, bütün günü İlham Əliyevin təbliğatının getdiyi bir platformadır. 23.000 adam iştirak edib. 2.000-3.000 deyir ki, deyəsən ki, bu tam ifadə eləmir. Və 23.000 adamın 60%-i deyir ki, heç bir bayram qeyd eləmək fikrim yoxdur, imkanım yoxdur. 60%-i. Daha 22%-i isə deyir ki, mən ancaq bayrama 100-200 manat arası pul ayıra bilərəm. Təsəvvür elədiniz? Bu elədi 82%. Ölkənin 60% əhalisi ümumiyyətlə bayram qeyd eləyə bilmir. Daha 22%-i bir ailə üçün, bir nəfərə yox, 100-200 manat özünə icazə verir bu bayramlara xərcləməyə. Amma o tərəfdə də bir neçə min nəfərlik bir qrup var, istismarçı qrup. Bu ölkənin bütün sərvətlərinə sahib qrup. Həmin qrup, deməli, yeni il şənliyini 3.000-3.500 manatdan keçirdəcək. Həmin qrup üçün 5.000 manat aylıq maaş pul deyil, onlar bunu dolana bilmirlər. Amma çox rahatlıqla gedib Milli Məclisdə səs verirlər ki, minimum, deməli, yaşayış büdcəsi olsun 270 manat. Deməli, sən xalq 270 manata yaşa, amma mən deputat 5.000-ə yaşaya bindirəm. Görürsünüz, necə Azərbaycan xalqı haqqında nə düşünürlər? Ona görə də açıq demək lazımdır ki, bu 2023-cü il Azərbaycanda bu sosial vəziyyətin ən pikə qalxdığı illərdən biridir. Baxın, çox maraqlı bir prosesdir. Əslində bir qanuna uyğunluq da var da. Azadlıq olmayan yerdə hansı inkişaf olacaq ki? 2023-cü il həm represiyaların pikə qalxdığı bir ildir, həm də sosial problemlərin. Bütün əvvəlki illərdən tam məsuliyyətlə deyirəm ki, 2023-cü ildə əhalinin sosial vəziyyəti daha pis olub. Sizdən soruşuram. Siz izləyənlər bu müsahibəni siz necə düşünürsünüz? Bütün əvvəlki illərdən bu il sizin sosial iqtisadi vəziyyətiniz daha da pis olmuyub ki? Və çox təəssüf ki, bu vəziyyət davam eləyəcək. Çox təəssüf ki, çünki ölkədə real iqtisadi artım üçün, həqiqi iqtisadiyyatın qurulması üçün, ixrac yönümlü iqtisadiyyatın qurulması üçün, real iş yerlərinin açılması üçün heç bir iş görülmür. Ona görə də bu il Azərbaycanın tarixində sosial problemlərin ən gərgin olduğu illərdən biri kimi qaldı.